Azərbaycanın milli aviadaşıyıcısı hökumətin tapşırığı əsasında həm yerlilərimizin vətənə qaytarılması üçün uçuşları davam etdirməkdədir. Azərbaycan Hava Yolları GSC-nin məlumatına görə martın 24-də Azal New York'dan ve İstanbul'dan reisler yerine getirerek ümumilikde 230 nəfər Azərbaycan vətəndaşını vətənə qaytarıb. Qeyd edilib ki, ölkəyə qayıdan hər bir vətəndaşın tibbi müayinədən keçməsi və karantinə yerləşdirilməsi ilə əlaqədar həmin şəxslərin ölkəyə qayıtması tarixləri Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahının apardığı hazırlıq işlərinə uyğun olaraq təyin edilir.